Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün biz Muğam mərkəzində şəhidimiz Zahir İsmailzadəyə həsr olunmuş kitabın təqdimatına yığışmışıq. Ötərxan Eltacın qələm aldığı Buğra Tələsi adlı bu kitab şəhidimiz Zahir İsmailzadənin döyüş yolundan, həyatından ayrı-ayrı özəl fraqmentlərdən bəhs edir. Vaxt tapıb bu kitab haqqında sizlər üçün ayrıca bir veriliş də təqdim edəcəm. Amma gəlin öncədən Zaur haqqında, şəhidimiz haqqında sizlərə məlumat verim. Onun qeyri-adiliyindən, vətənpərvərliyindən və göstərdiyi şücayətdən bəhs edək. Zaur Lənkəranda anadan olub. 1995-ci ildə. Elə orada da orta təhsilini orada alıb, Cəllabadın Göktəbə şəhər orta məktəbində və hərbi xidmətdə 2013-15-ci illərdə olub, sonra təxris olunub, təzədən 2015-17-ci illərdə Azərbaycan xüsusi təyinatları, təyinatlı qüvvələrinin sıralarında gizli rütbəsində xidmətini davam elətdirib, elə illərdən də gördüyünüz kimi 15-17-ci illər aprel döyüşləri ərəfəsinə düşür və elə ilk gündən, nəinki ilk gündən, elə ilk saatlardan Lələtəpə istiqamətindəki döyüşlərdə Zaur İsmailzadə xüsusi şücayət göstərib, şiddətli döyüşlərdə də iştirak edib və o el arasında deyilən yenilməz Ohanyan xəttini 40 dəqiqədə darmadağın edən igidlərimizdən biri olub. Vətən sizdən başlayır. Sizin övladlarınızın sayəsində bu gün bu qədər diri görmürük. Bu qədər ürün, bu qədər durur, bu qədər pütöv görmürük. Bu qura Tələsi adlı kitab araya ərsəyə gətiribdir. Bu kitabın ilk oxucusu mən olmuşam. Çox gözəl epizodlar var. Təsəvvür edin ki, bunu oxuyanda Zahar balamızın qəhrəmanlığını və orada başqa bizim qazilərimiz çıxışlar edir, döyüş yollarına danışır. Görürsən, sanki bir filmə baxır, sanki. Allahım sevdiyi bəndələr şəhid oldular. 2016-cı il aprel döyüşlərində çox ağır yaralandığı üçün Zaur ordudan təxris olunub. Amma buna baxmayaraq, məlum 44 günlük savaşın elə ilk günlərindən könüllü olaraq orduya yazılıb və sentyabrın 29-undan 2020-ci ildə döyüşlərə başlayıb. Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə xüsusi şücayət göstərib və döyüş tapşırığının hamısını yerinə yetirib layiqincə vaxtlı vaxtında və elə həmin dövrdə də şəhadətə yüksəlib. Lənkəranda da dəfn olunub. Biz sizə başlayalım, İgid şəhidə. Hər nəsli gözəl, nəsli olur, zəlli, bağlı, bağlı.
Salam olsun sizlərə, salam olsun şəhidlər, atam kimi igidlər, salam olsun minlərlə igidləri böyüdən analara, salam olsun əsir qalan Qarabağı siz bəxş etdiniz bizlərə, cizlərin qəlbindəki sarılmayan yaranı, salam olsun sizlərə, ey şəhid anaları, bu xalq hər an borcludur, reyanılar sizlərə, bizim qələbəmizdir, batır xain gözlərə. Şəhidin anası Sevil xanım döyüşdən də öncə tanınmış bir insan idi. Çünki o da həyat yoldaşı da 1-ci Qarabağ savaşında böyük şücaət göstərmişdilər, döyüşlərdə olmuşdular. Belə deyim ki, ailə təpədən dırnağa vətənpərvər, qəhrəman, igid döyüş görmüş bir ailədir. Və Zaur da bu yolu davam elətdirdi. Adam öncədən, indi xatirələri dinləyəndə görəcəksiniz, adam öncədən şəhid olacağını bilmişdi. Hətta ona yer ayrılacağını da bir çoxlarından xahiş etmişdi. Və o şeir yazan, əsərlər yazan, vətənpərvər mövzuda, Qarabağ mövzusunda əsərləri olan birisidir. Yəni, sıradan biri deyə, sıravi bir döyüşçü kim də deyil. Bağışla, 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 bağ
Onun ölümündən sonra da prezidentin sərəncamı ilə ona vətən uğrunda medalı, cəsur döyüşçü medalı, Füzulinin azad olunmasına görə, Şuşanın azad olunmasına görə medallar ilə təltif olundu və 5 noyabr 2022-ci ildə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ona təqdim olundu. Təəssüf ki, hər 5 mükafatın hamısı ölümündən sonra onun ailəsinə təqdim olundu. Və bu gün də dediyim kimi Ötərxan Eltacın kitabı olan Buğra Tələsi sırf Zaur İsmailzadəyə həsr olunur. Və burada kadrlarda da gördüyünüz kimi xeyli sayda şəhid anaları, şəhid ailələri, qazilər, döyüşçülər, vətənsevərlər, yaradıcı insanlar bu Muğam mərkəzində bu kitabın təqdimat mərasiminə toplaşıb. Və mən də burada xüsusi kadrları sizlərə təqdim etməklə tədbir haqqında təsəvvür yaratmağa çalışacağım sizlərə və burada bədii hissə də var, musiqilər də var, xatirələr danışan insanlar da var və onların hamısı iştirak edir, ayrı-ayrı şəhid anaları da danışdı və onların hamısını sizlərə təqdim eləmək fikrim var. Özü kitab haqqında danışdın. Bu kitab, mən deyərdim ki, bugün Zaur İsmailzadənin adına ucaldılan bir abidədir, bir alqış bu kitabı. Və arzu edərdim ki, hər bir şəhidimizin ruhuna töhvə olaraq qismət olsun, belə kitablar araya ərsəyə gəlsin. Öz adımdan təşəkkür edirəm, təşkilatımızın adımdan təşəkkür edirəm və sizə uğurlar arzulayıram ki, bu haqq yolunda həmişə var olasınız. Buyurun, sizi dinləyək, sonda Sevil ananı. Təşəkkür edir hər birinizə, gələn qədəmlərimiz mübarək olsun. Mən bu gündə doğum günü keçmişəm. Biz 29 yaşlı bir igidimizin, bir əlimizin doğum günündəyik. Dinlədiyiniz üçün, gəldiyiniz üçün, sona qədər oturduğumuz üçün, gözlədiyiniz üçün hər birinizə təşəkkür edirəm və bütün şəhid analarının əllərindən və ayaqlarından ötürəm. Bugün bizim varlığımız, ayaq üstə dik dayanmaq qabiliyyətimiz, gücümüz, cəsarətimiz məhz sizin övladlarınızın sayəsində baş tutdu. Bugün bu vətəni bizə yenidən bağışlayan məhz sizin övladlarınız oldu. Bir zaman başı aşağı dili gödək gəzdiyiniz halda indi maşallah. Artıq oturanda da rahatlana bilirik yerimizdə. Artıq nəinki Ermənistan dövləti, hətta bütün dünya şahid oldu. Azərbaycanın, Azərbaycan oğullarının, Azərbaycan türklərinin qüdrətinə yenidən kimliyimizi sübut etdik. Bizim zar qardaşımız döyüşlərə gedəndə həmişə bax bu işarə ilə gedirdi. Məlliyimdir, qeyrətimdir, cəsarətimdir deyirdi. Şəkillərinin əksəriyyətində də bax bunu görə bilərsiniz. Günlərin bir günü Zahid qardaşımız internetdə oturarkən hələ 44 günlük müharibənin iyi tozu yox idi. İnternetdə rast gəlir ki, Gəncədə bir vətənpərvər xanım muzey yaradır və o muzeydə şəhidlərimizin və qazilərimizin əşyalarını toplayır. Həmin səhv etmirəmsə xanımın adı Tağıyeva Elnarə xanımdır, səhv etmirəmsə. Və mən çalışdım, onları əlaqə saxladım. O həqiqətən də o qədər maraqlı danışdı ki, və mən dəhşətə gəldim ki, hələ müharibə olmadığı zamanlarda özünə şəhidlik arzulayan və xahiş edən ki, ey Elnarə xanım, mənim orada şəklimi 100% yerləşdirin, mənim üçün bir səhifə ayırın və həmin şəkli də göndərir və yazır ki, şəklin altından yazın şəhid Zaur İsmailzadə və bu şəkli deyir paylaşın. Paylaşdım və mən öz şəhidlik şəklimi görüm. Çox qəribə və çox dəhşətli bir məqamdır. Allah Tala onun bəri taliyini yazmışdı o şəhidliyi. Atası da, anası da birinci vətən müharibəsində öz canından, canlarından keçməyi bacaranlar idi. Öz danları ilə o torpaqları o zaman suladılar,
və təbii ki, onların övladları da vətənpərvər olmalıydı, özləri kimi və özlərindən də betər oldu da. Və kiri məktəbini keçdi, bu məktəb bugün hər birimizə, övladlarımıza və gələcəyimizə bir dastandır. Onun qeyrəti qarşısında hər zaman hər birimiz baş əyməli, hər birimiz səcdə etməliyik və səcdə ediləcək yeganə şəxs bu Tanrıdan sonra şəhid analarıdır və onların ruhudur. Bugün bir daha hər birimizin qarşında ey şəhid anaları baş əyirəm, tədbir sona yaxınlaşdıqca hər birimiz tələsirik və narahat oluruq. Ona görə də vaxtınızı çox almayacağım. Bugün burada şəhid anaları ilə birgə qələm sahiblərinə mən rast gəldim. Qələm sahibləri ilə tanınmış nüfuzlu insanları mən gördüm burada. Təşəkkür edən hər bir insan. Jurnalist dostlarımı gördüm mən, tələbə yoldaşlarımı gördüm. Hərəsi bir sahənin mütəxəssisləridir. Bugün gəliblər, təşəkkür edən hər bir insan ayrı-ayrılıqda. Bugün dəyərli ziyadlarımız buradaydı. Bugün qəhrəman igid oğullarımız qarşısında baş əyiləcək oğullarımız. Hər biri, hər biri vətən uğrunda canlarını qurban verməyə hazır olan bugün bədənlərində qəlbə gəzdirən oğullarımız hər biri buradadır. Onların qarşısında baş əyirəm və təşəkkür edirəm sizlərə ki, yaxşı ki varsınız. Təşəkkür edirəm. Sevil ana, qarşımıza baş əyirəm. Həqiqətən də hər zaman qürurumuzu sındırmadınız. Hər zaman qürurumuzla hər kəsə örnək oldunuz. Və Zaur İsmailzadə küçəsi ilə addımlayanda və mən də həqiqətən qürur duydum ki, yaxşı ki, ən azından Zaur adı məni yaşadacaq. Mənindən sonra 10 dənə yox, bəlkə 20 dənə kitab yazacam. Amma məni yaşadan o yazdıqlarım yox. Məni Zaur kimi şəhidlərimiz, vətənpərvər oğullarımız yaşadacaq. Bir daha tədbirimizin təşkilatçılarına təşəkkürümü eləmək istəyirəm. Başda Güllü xanım olmaqla, başda nazirliyimiz, mədəniyyət nazirliyimiz olmaqla və belə bir köşənin bizim üçün açılışında hər bir ustubların yerbəyə edilməsində buradakı işçilərin hər birinin öz əməyi var. Onlara təşəkkür edirəm. Muğam mərkəzinin rəhbərliyinə təşəkkür edirəm və axsaqqalımıza, zavrumuzun dayısına təşəkkür edirəm. Sevil xanım, əllərinizdən öpürəm. Var olun, var olun, var olun. Allah hər birimizi görsün. Burada belə bir fikir səsləndi ki, kitab məhdud sayda olduğuna görə, çünki maliyyə imkanı çatmadığına görə yalnız şəhid ailələrinə təqdim olunur. Amma istərdik ki, belə vətənpərvər mövzulu kitablar hər bir kitab dükkanında, hər bir məktəbdə, Azərbaycanın bütün bölgələrində olsun. Çünki bir şəhid haqqında xatirələr toplusu, bədii üslubda yazılmış istənilən əsər hər bir vətənpərvər insanın, hər bir vətəndaşın oxumasının vacib olduğu bir bilgidir, məlumatdır, kitabdır. Gərək bundan bəzi insanlar həm sahibkarlar, həm dövlət səviyyəsində iş adamları və s. bunlara yardımcı ola ki, şəhidlər haqqında kitablar hər bir kəsin əlinə keçə bilsin və oxusun. Gözümdə bir zərrədir, sözümün qidasıdır, qeyrət İşte bir cidanla torpak bereketlenir.
Tekem sensiz, yıkar beni bugün sensiz. Günüm sensiz, gecem sensiz. Yok açık ol sana yuran. Bilirsen ki, tekem sensiz. Yıkar beni bugün sensiz. Günüm sensiz, gecem sensiz. Yok açık ol sana yuran. Zavrdan heç bir xəbər gəlmədi.
müharibənin ən qızğın zamanlarında qarşıma sosial şəbəkələrdə Zaharın şəkli çıxdı. Altından da yazılmışdı. Daha bir qəhrəmanımız vətən uğrunda şəhid oldu. İnanın, o ay yerimdə dondum qaldım. Hönkür-hönkür ağladım. Zaharın ömrünə, Zaharın arzularına ağladım. Zaharın nakam qalan arzularına ağladım. Uzun müddət bu hadisənin təsirindən çıxa bilmədim. Yalan deməyəcəm, Zaharın ailəsini o zaman tanımırdım. Xeyli müddət sonra, bəlkə də 2 il sonra Lənkəranda Kamranın il dönümündə, şəhidimiz Kamranın il dönümündə Sevil ananı gördüm. Sevil ananın yaxasındakı Zaharın şəklində gözlərim sataşdı. O an sanki Zahar gözlərimin önündə canlandı. İnanın, dil tutub, yəni o sözləri həmin an Sevil anıya mən deyə bilmədim. Yenə gəldik, bir az toparlandım. Bu hadisə həqiqətən sıradan bir hadisə deyildi mənim üçün. Sonra Sevil anıya zəng elədim. Zaharın anacan arzusu Sevil anıya deyəndə bu kitab barəsində Sevil ananın bir məlumatı yox idi. Sevil anadan dedim ki, Sevil ana, mən Zaharın o arzusunu heç olmasa zaharsız həyata keçirmək istəyirəm. Amma Sevil ana dedi ki, çox təəssüf ki, Zaharın kompüteri xarab olub, o müharibəyə getməzdən öncə həmin kompüteri üstüyə verib gedib. Və o an ürəyimdə bir ümid yarandı ki, bəlkə o kompüteri tapa bilərik və həmin o döyüşlərdən bəhs olunan, Zaharın keçdiyi döyüş yolundan bəhs olunan bir kitab yaza bilərik. Amma təəssüf ki, o gün bu gün nə o kompüteri tapa bilmirik, nə mən o arzumu reallaşdıra bilmirəm. Mən Zaharın həyatından deyil, onun istədiyi döyüş yoludur, onun özünün yazdığı, qoyduğu gələcək nəsillərə əmanət qoymaq istədiyi həmin yazıları axtarıram. Çox təəssüf ki, tapmamışam. Mən bugün Zaharın adını belə bir kitabda əbədiləşdirdiyi üçün Ödəqxan müəllimə təşəkkür edirəm. Mənim də misilli şiirlərimə yer ayırdığı üçün xüsusi təşəkkür edirəm. Güllü xanım, sizə təşəkkür edirəm. Amma ən böyük təşəkkürüm bu anıyadır. Özü zamanında bir hərbiçi olan dəyərli anamız. Siz Zaharın vətənpərvər böyüməsinin təməlini qoydunuz. Ünvanım, ıspirgini bulurum.
Belə bir tədbirdir. Mən də çox vaxtınızı almadan, yəni çox danışmaq istəmirəm. İstəyirəm siz elə bu məkandan müqəddəs şəhidimizin adına keçirilən, onun işığına toplaşılan bu məkandan fraqmentlərə baxasınız. Son olaraq yalnız onu deyim ki, şəhid anası Sevil xanım da yaradıcı insandır və bizim kanala bir çox çıxışları ilə təqdim olunub, bir çox çıxışlarla yadda qalıb. Hətta onun bir çıxışı var ki, 800 mindən çox insan baxıb, 1 milyona yaxın və hər gündə baxılır, hikmətamiz fikirlər deyir və öz xatirələrini bölüşür. Yəqin ki, axtarsaz tapa bilərsiniz. Sadəcə şəhid Zaur İsmailzadənin anası. Bax, belə bir başlıqla yazsaz çıxar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənə